Əla bir həyət evimiz satışa çıxıb. Hazır köç yaşa evdir, yüksək səviyyədə təmir olunmuş bir ev, 3 otaqdan ibarətdir. Özü də Masazırın şəhərə ən yaxın olan hissəsində yerləşir. Cantəpə ərazisində də asfalt küçənin 100 metrliyindədir. 20 yanvara hərəkət edən 142 nömrəli marşrut evin yaxınlığından keçir. Baxın, bura evin zal hissəsidir, pərdələr, çılçırağı, televizor üçün sistemdir. Hazır vəziyyətdədir, kondisioner xətti, radiator xəttləri çəkilib. Evin böyük əksəriyyəti istipoldur. Belə 3 otaqlı evlər nadir hallarda deməli satışa çıxır. Giriş qapısı da evə çöl görünüşündə sizə göstərəcəm. Bura mətbəx sahəsi. Deməli evdən qapıdan evə daxil olduqda solda yerləşir mətbəx sahəsi, sağda zal hissə. Qranit gördüyünüz yerlər istipoldur, o cümlədən də radiator xəttləri də çəkilib hazır vəziyyətdədir. Burada yerləşir evin hamam otağı. Qazın suyun işığın fasiləsi olduğu mərkəz kanalizasiyanın fəaliyyət göstərdiyi bir ərazidir. Yüksək kontingentə sahib olan elit bir ərazidir. Hündür böyük bağ evlərinin, villaların mövcud olduğu bir ərazidir. Qeyd etdiyim 142 nömrəli marşrut yoluna 400-500 metrlik məsafədə yerləşir. Ətraf tam yaşayışlı evlərdən ibarətdir. Qazın suyun işığın fasiləsi olduğu mərkəz kanalizasiyanın fəaliyyət göstərdiyi bir ərazidir. Masazır Cantəpə. Cantəpə ərazisi Xırdalan dairəsinə bitişik ərazidir. Baş Dövlət Yol Polisi İdarəsinə, Respublika Qahisi adlanan həmin orqana yaxın bir ərazidir. Xırdalan dairəsindən də birbaşa bu hissəyə keçid etmək mümkündür. Kombo aparatı burada quraşdırılacaq. Deməli evin bu hissəsinə keçid etmək, o cümlədən arxa tərəfə keçid etmək mümkündür. Həyətyanı sahə bu qaydadadır. Sot yarımda inşa olunmuş bir evdir. Evin çöl görünüşünü göstərim sizə. Sot yarımda inşa olunmuş bir evdir dəyərli dostlar. Evin və torpağın kupçası var. İlkin qiymət 72 min manatdır. Mətbəx mebeli, çılçırağı, pərdəsi hər biri quraşdırılıb hazır vəziyyətdədir. Özdə evin böyük əksəriyyəti gördüyünüz kimi istipoldur. Alıcılara qiymətdə razılaşma mümkündür. Buradan deməli 3 otaqlı zal mətbəx birlikdə olan evlərimiz də var. Daha münasib qiymətlə. Onlar üçün də mənimlə əlaqə saxlaya bilərsiniz. Əlaqə nömrəsi 077 744 36 33. Sağ olun, hələlik.